Azərbaycanın keçmiş prezidenti, Milli Azadlıq Hərəkatının liderlərindən Əbülfəzel Çibəyin anım günüdür. Ölkənin siyasi partiya və ictimai təşkilatlarının nümayəndələri, gənclər, o cümlədən Müsavat Partiyası onun xatirəsini yad ediblər. Hörmətli xanımlar və bəylər, əziz dostlar, əziz Elçi bəy sevərlər. Azərbaycanın gələcəyi uğrunda, Azərbaycanda hüquqi dövlət, demokratik cəmiyyət qurulması uğrunda mübarizə aparan insanların, o cümlədən bizim həyatımızda əvvəlcədən qeyd edəcəyimizi müəyyənləşdirdiyimiz günlər var. O günlərdən biri bugünkü gündə, avqust ayının 22-sidir. Biz hər il avqust ayının 22-sində Azərbaycan Xalq Hərəkatının lideri, Azərbaycanda müstəqil cümhuriyyətimizin bərpası uğrunda gedən hərəkata rəhbərlik eləmiş və Azərbaycanın müstəqilliyinin bərpasına nail olmuş bütöv Azərbaycan sevdalısı, Azərbaycanda açıq cəmiyyətin, hüquqi dövlətin, demokratik bir dövlətin qurulması uğrunda başladığı böyük işlər yarımçıq qalmış. Amma onun yolunu bugün 10 minlərlə, 100 minlərlə adamın davam etdirdiyi Əbülfəz Elçi bəyin məzarı başına gəlirik. Çünki məhz Azərbaycanın xoşbəxt gələcəyi Rəsulzadə Elçi bəy ideyalarına bağlıdır. Müsavatçılıq ideologiyasına bağlıdır. Əbülfəz Elçi bəy öz əslində qısa həyatında çox böyük işlər görmüş. Azərbaycan xalqının tarixində çox mühüm, həlledici rol oynamış şəxsiyyətlərdən biridir. Əbülfəz Elçi bəyin rəhbərliyi altında Böyük Məhəmməd Əmin Rəsulzadənin rəhbərliyi altında qurulmuş Azərbaycan Xalq Cümhuriyyəti 1991-ci il oktyabr ayının 18-sində bərpa olundu. Əgər ötən əsrin əvvəlində Məhəmməd Əmin Rəsulzadənin rəhbərliyi Müsavat Partiyasının təşkilatçılığı ilə və Azərbaycan xalqının iradəsi ilə Azərbaycan Xalq Cümhuriyyəti Xalq Cəbhəsinin təşkilatçılığı və Azərbaycan xalqının iradəsi ilə Azərbaycan Xalq Cümhuriyyəti bərpa olundu.